İskenderov topun yanında və maça start verildi. Ülvi İskenderov bu mövsüm ilk dəfədir ki, start heyətində yer alıb. Çox önəmli, çox maraqlı nüansdır. Bu... Neto. Netodan cərimə meydançasına göndərilən top. Burada Rövlan. Azər Salahlıya mane oldu. Ardından Nicat Mehbalı topu uzaqlaşdırır. Asif. Yerli ötürməsi Ülvi. Çevrilir zərbəsi. Və Kerim Diriv mane oldu. Daha bir zərbə. Rövlan Muradov qapının ağzından yayınır hədəfdən, amma oyundan kənar vəziyyətdir. Qeydə alınır. Burada, bəli, zərbə anında top ayaqdan çıxarkən artıq Rövlan ofsayddaydı. Bəli, bizə bu qadır nəsi lazımdır. Burada Rafaelin. Ötürmə gəlir Rövlandan yaxın dirəyə doğru. Rafaelə imkan vermədilər. Yenidən top gəlir Rövlan Muradova. Rövlandan asma cərmə meydançıda. Rövlan və top qapıdadır. 1-0. Qəbələ hesabı açır. 23-cü dəqiqədə. Burada top qayıtdı. Korneri yerinə yetirən Rövlan Muradova o asmasını yerinə yetdi və yetirdi və burada yaxşı çıxdı zərbə mövqeyinə. 3 əsas mərkəz müdafiəçilərindən heç biri bu zonada yox idi və bu artıq təhlükə demək idi keçilə üçün və həqiqətən də top qapıdan keçdi. Qəbələ hesabda irəli çıxdı. Juan Renato Kirverin müdafiədən çıxarkən nə qədər vaxt itirir keçilə və burada indi vaxtdan əlavə topu da itirdilər. Asif Məmmədov təhlükəli ola bilər. Asif Məmmədov Ülviyə baxa bilər. Asif hələ közü davam edir. Asifin zərbəsi və ustalıqla vurulan qol. 2-0. Baxırıq təkrara. Burada itirilən top. Alimi özünü çatdırdı. Başla. Əlbəttə burada keçilə tərəfi ola bilsin. Qayda pozuntusu ilə bağlıdır oyundan sonra. Nələrsə desin, amma bizi bu epizodda maraqlandıran məhz qol. Soldan Ülvi İskenderov açılırdı. Asif Məmmədov sona qədər getdi özü və ayağın içi ilə topu qapıdan keçirdi. Konkaradan Azər Salahlıya. Azər. Daha bir asma cərmə meydançısı başla zərbə Ülkü Muradovdan. İki qədər boş bıraxdı bu epizodda müdafiəni Qəbələ. Kim də qazandı hava mübarizəsində, amma baş bura zərbəsində dəqiqliyi çatmadı. Sola baxa bilər, Avang orada boşdu. Azər Salahlı top gəlib çatır Azərə. Azər çəkdi, sağ ayağı ilə ötürmə verdi. Zərbə də topa qol! 2-1. Avang topu qəbul etdi, gördü Azəri, ötürməsini ünvanladı. Burada məqsəd İsayev də bir qədər qalmışdı Sadio ilə Azər Salahlının arasında. Burada top Azərin sağ ayağındaydı. Ötürmə verməsi daha məntiqli idi, bunu da etdi. Neto isə topa yaxınlaşan kimi ilk toxunuşdan zərbəni endirərək topu qapıdan keçirdi. Keçilə 1, Qəbələ 2. Rafael Utrik. Qətlər arasında topu qəbul etdi. Ülvi İskenderov. Ülvi yoxladı və top Asif Fərqlə qapının üstündən keçir. Sol ayağı ilə. Müdafiədən Qəbələ. Rafael. Rafael sürət yığır. Rafael. Yayına biləcəkmi Turan Vəlizadədən? Ötürür Ülvi İskenderova. Ülvi pauza edir. Özünü çatdırmağa çalışır. Ürfan Abbasov. Ülvi top özündə saxlayır. Burada dəstək gəldi. Alimidən tam zamanında yoxlayır qapını Alimi və top qapıdan keçir. 3-1. Belə çox yaxşı çıxdı müdafiədən, hətta bir qədər əvvəldən biz təkrarı izləsək, görərik. Komandanın təzyiq altından necə topu çıxardığını, bu isə artıq hücumun sonudur. İstik Alimi tam zamanında gəldi, artıq itirirdi topu Ülvi İskenderov. Burada özünü çatdırdı, artıq mübarizəni uduzlu Şəhriyar Əliyev. Qayda bonusu Abang və Vukcevic arasında və bu ikinci sarı vərəqədir. Stefan Vukcevic qırmızı vərəq alaraq meydanı tərk edir. Onsuz da gələn oyunu buraxırdı. Baxırıq burada, bəli, həddindən artıq sərt və kobud oyun.
Şəhriyar Əliyev. İlkin Qırtımova gəlir top. İlkin topu saxlayır cinahda. Oynayır Qiqauri ilə. Qiqauri cərimə meydançasına yumuşaq ötürmə qəbul edir topu. Sinesi ilə Sadio Tonkara. Yerdə qalır Sadio. Biz az öncə Sadio'nun yerdə qaldığı epizodun təkrarına baxırıq. Yox, burada əlbəttə uzaqlaşdırır. Buyur, Xan Abbasov, fikir verin. Burada Sadio sadəcə ötürməsini verdi. Abang saxladı Omar Qudiyabi üçün. Omar çevrildi zərbə və direkdən qaydı. Omar Ani və İstik Alimi topun yanındadılar. İşarə verilir. Omar'ın zərbəsi. Qapının üstündən keçir top. Abang. Sürət üstündə yayınır Murad Musayevdən. Ötürməsi nedir qapı qarşısına? Amin Yunanov. Bax, burada. Gəlin, baxaq təkrara. Mövqeyi yaxşı idi, amma... Zərbəsi. Uzun ötürmə irəli. Amil Yunanov və qapı trindən qaydır top. Daha bir zərbə və top qapıdan keçir. Yoxsa yox. Bəli, top qapıdan keçdi və hakim oyunu bitirdi. Üçüncü pillədə yerini möhkəmləndirir. Gəlin bir daha izləyək. Burada zənnimcə bəli, hər şey qaydalar çərçivəsində idi və qol qeydə alındı. Bununla da maç sona çatdı. Qəbələ mövsümdə 4-cü qələbəsini qazandı. Bu maçı sizin üçün Ramil Cahangirov şərh etdi. Futbolu Sipsi Sportda izləməyə davam edin.